Salam aleykum hanımlar. Hər vaxtınız xeyirli, uğurlu olsun. Kanalıma, evimə xoş gəldiniz. Xanımlar, stolumu açdım, yaxşı-yaxşı sildim, təmizlədim, yenidən yığdım. Biz xanımlar ailədə 4 nəfərdən ibarətik. Yəni bu stolun yığılmış forması bizə bəs edir. Ancaq bir də görürsünüz, yaxın insanlar, bacım gəlir, falan gəlirlər, qonaq qalırlar. Həmin vaxt səhərlər açırıq, yəni rahat yerləşə bilək də səhər yeməyində. Belə yığılmış forması bizə yetir. Xanımlar, stolun bu yığılmış forması ümumiyyətlə eni 70 santımdır. Yığılmış forması uzunluğu 1 metr 10 santımdır. Ancaq açanda 1 metr 70 santım olur. Yəni, məhdəx üçün yetərlidir. Sonra xanımlar, sizə bu örtüydən danışım. Deməli, bu örtüyü 3 il bundan öncə, aprel ayında 3 il olacaq. Bacım bunu mənə Türkiyədən hədiyə gətirmişdi. Aprel ayıydı, mənim ad günüydü. Bacım mənə hədiyə gətirdi. 3 il, 2 aydan sonra olacaq ki, bu örtüyü mən istifadə edirəm. Yəni, mətbəxtə bildiyiniz kimi çox istifadə olunan yerdir, mətbəxtdəki stol çox istifadə olunan bir yerdir. Yəni, elə bir ki, bu dəqiqə almışsan. Burada kusuk var, xanımlar. O kusuk nədir, onu deyəcəm sizə. Deməli, bacım 1 metr almışdı. Elə bilib ki, stolun yığılmış forması 1 metrdir. 1 metr almışdı. Buradan 10 santım çatmadı. Məndə də 1 metr 10 santımdır. Yığılmış forması. Ancaq məndə stolun eni 70 santımdır. Klonkanın eni 1 metr, klonkanın eni 80 santım idi. Yəni 10 santım stoldan artıq idi. Elə həmin 10 santımı bacımın yoldaşı kəsdi. Elə gəlmişkən kəsdi. Elə bu aşağı hissəsinə verdi. Yəni gördüyünüz kimi 3 ildir bu balaca kısok hissə, 10 santımlıq hissə stolun üzərində dayanır, sürüşmür. Niyə? Yəni, bu kalitəlidir. Həmin vaxt bacım dedi ki, deməli, bunun metrəsini Türk pulu ilə 30 liraya almışdı. Həmin vaxt bizim pul orada bahaydı, bilmirəm, ya onların pulu bahaydı. Yəni, axır onların bizim pula çevirəndə 15 manat edirdi 3 il bundan öncə. Bizim pulla bu 1 metrə, deməli, örtüyə, klonkaya 15 manat bizim pulla pul vermişdi. Sonra mən bunu Instagram səhifəmdə paylaşdım. Xanımlar dedilər ki, bunlardan Sədirəkdə də var. Sonra nə bilim, haradasa dedilər var. 13 manat, 15 manat ilə mən dediyim qiymətə. Yəni, xanımlar, çox bu keyfiyyətlidir, çox, yenə deyirəm, kalitəlidir. Yəni, 3 ildir mətbəxtdə, əlimin altında, hər gün üzərində yemək yeyilir, üzərində iş görülür. Yəni, budur. O zaman da bir izləyici yazdı ki, hə, mən də almışam 5 manata. Yəni, mən yenə məqsədim öz malımı tərifləmək deyil. Sadəcə, yəni, materiallarda, keyfiyyətlərdə fərq var, xanımlar. Yəni, bu onlardan deyil. Yəni, 5 manatlıq örtük 3 il, yəni, stolun üzərində qala bilməz. Görürsünüz, qalındır. Belə ətlə deyirik də biz tərəfdə. Ətlidir, qalındır. Bir də altında yapışqanlığı var, xanımlar. Mən bunu əlimdə belə iki qatlayıram, böyük bir tasın içərisində, laxanın içərisində qoyuram, əlimdə belə maçalka ilə yəni, sabunluyuram, yuyuram əlimdə, yəni silirəm, gətirib yenidən açıram. Düz artıq gözümü yoru, biraz güllüdür də,
gözümü yorub, mən bunun sadəsini istəyirəm. Bu ildə vəziyyətlə əlaqəli, yəni bu keçən yay, bacım gedə bilmədi Türkiyəyə, onlar hər il tətilə gedirlər yayda, gedə bilmədi, yəni alıb gətirə bilmədi. İndi inşallah bu il geçsələr, deyəcəm bunların sadəsindən, yəni gülsüzündən gətirsin. Yəni siz də ola bilər, haradasa görürsünüz, yerini bilirsinizsə, mənə deyin qanımlar. Mən deməli, salonumda, jurnalinin üstündə də bulunandı, indi onu sizə göstərəcəm. Bunu bacım mənə hədiyə elədi, bu təzə idi. Amma onu bacım özününkini mənə verdi. O hər ilki gedirdi, hər il özünə başqa-başqa rənglərini alırdı. Evində var idi, dedi ki, istəyirsən verim jurnalin üzərinə sər, dedim ver. Demək, bunu mənə hədiyə gətirəndə də onu gətirmişdi. 3 ildir mən istifadə edirəm onu, məndən də qabaq 1 il öz istifadə eləmişdi. Yəni 4 ildir istifadə olunur, elə bilirsən ki, bu dəqiqə alınır. İndi sizə aparıb onu da yaxınlıq xanımlar göstərəcəm. Xanımlar, bax bunu. Bunu bacım mənə deməli öz işlətdiyini verdi. Bir il öz istifadə eləmişdi. 3 ildə mən istifadə edirəm. Çox keyfiyyətlidir, çox kalitəlidir. İndi inşallah bunların mən sadəsini istəyirəm. Güllüdürlər deyə biraz məni yoruldular. Belə xanımlar, görürsünüz necə belə ətlidir. Xanımlar, bu əslində, yəni jurnali deyil də, yəqin ki, bilirsiniz. Bunlar divanın qabağına qoyulur. Belə, siz də mən bağışlayın, oturanda rahat olmaq üçün, ayağı uzatmaq üçün, yaxşı insanlar üçün mən belə bilirəm. İndi bizlər bunu jurnali edirik. Mən də çox insanda görmüşdüm, bacım gildə də gördüm. Yəni bunun üzərinə, ölçüsündə bu cür yəni, şüşələr kəstirirlər. Üzərinə qoyurlar, jurnal kimi istifadə edirlər. Mən də o cür etdim. Yəni, bu örtükdə, klonkada şüşəni qoruyur da, yəni çızılmaqdan falan qoruyur. Sadə açsam üstünə, yəni istifadə etsəm örtük, məncə daha yaxşı görünər. Bu artıq məni yordu, amma yaxşıdır. Kalitəlidir xanımlar. Belə, istədim sizə göstərim. Çünki bəzən elə bir şey olur ki, xanımlar, yəni adam bilmir də, yəni mənim özüm çox evdən bayraq çıxmıram deyə, bəzən elə bir şey gedirəm bacım gildə görürəm ki, yəni elə də bahalı bir şey deyil, 1 manatdır məsəl üçün qiyməti, 2 manatdır, mən deyirəm, aa nə yaxşı, mən heç bilmirdim elə bir şey var. Yəni ona görə mən də göstərəm, ola bilsin kimsə bilmir, belə bir qalın örtüklər var, yəni qarşısına çıxan zaman alın. Yəni, məsləhətlidir.
Bugün mən biber salat edəcəm. Hər şeyi göz yarı götürmüşəm. Hər zaman videolarımda qeyd edirəm ki, mən əlimin altında nə var, onlardan istifadə edirəm. 7 ədəd biber götürmüşəm, rəngli biberlər, ancaq balaca biberlərdir. Yəni bundan az da ola bilər, çox da ola bilər, siz də azaldıb çoxalda bilərsiniz. Bu biberlərin başqa rəngli olanları da var, çəhrayı, yəni yoxdur. İndi evdə nə var, onu götürmüşəm. Bir balaca qablaşdırma qarğıdalı konservisi götürmüşəm. Gözəyarı toyuğun sinətini götürmüşəm. 3 ədəd kök, 3 ədəd turşu xiyar, vəzəri, süyüd, duz və maynez götürmüşəm. İstiyotdan istifadə etməyəcəm, biz qar istiyotdan istifadə edirik. Xiyarlar çox acıdır, ona görə istiyotdan istifadə etməyəcəm. Bir də xanımlar, mən hər zaman salatlarda smetanla maynezi qarışdırıram. Yəni, onların qarışımından olunan salatları daha çox biz sevirik. Ancaq indi evimdə smetan yox idi, ancaq mayonez idi. Yəni ancaq mayonezdən istifadə edəcəm. Balaca oğlum, balaca balam çox sevir bu salatı. Ürəyi istədi, dedim mama hazırla. Mən də yəni smetan yoxdur deyə yəni etməli deyiləm ki, ona görə də əlimin altında nə var, onunla edəcəm. İndi başlayıram etməyə. Adətən bu salata təzə xiyar da vururlar, ancaq mənim uşaqlarım sevmirlər. Mənim uşaqlarım sevmədikləri üçün mən qorumuram. Yəni, hər kəsin damaq dadı fərqlidir. Mən də öz uşaqlarımın damaq dadına uyğun hazırlayıram. Biberləri doğradım, video uzun olmasın deyə, yəni tezləşdirdim həmin hissələri. Biberləri doğradım, indi mən burada tör töküntüləri götürüm. İndi başlayıram xanımlar xiyarları doğramağa. Xiyarı bu cür doğrayanda, yəni yarı bölüb doğrayanda xiyar qalın alınır. Ona görə mən xiyarı belə iki yerə bölürəm, hər üzünü də iki yerə bölürəm, sonra belə doğrayıram. Bu cür xanımlar, iki yerə bölürəm, yenə də qalın alınır doğrayanda. Ona görə bir də belə ortadan bölürəm. Sizlər bəs necə edirsiniz xanımlar? Bayaq qeyd etdim ki, uşaqlarım sevmədiyi üçün mən təzə xiyar vurmuram. Xiyar da çox acı olduğu üçün xiyarın içərisində o balaca nazik biberlər olur, nazik uzun, yayda ondan qoymuşam, çox acıdır, ona görə qara istiyot vurmayacam. Ancaq simetan yoxdur, biz simetanla mayonezi qarışdıranda sevirik, eyb yox.
turşu xiyarı da doğradım. İndi köçü doğrayıram. Xanımlar, indi də qarğıdanını tökürəm ortasına. Bir tək qaldı göyərti, bir də sinə əti. Sinə ətini mən doğramıram, didirəm. Sinə ətini də didim, döküm üstünə, sonra göyərtini də doğrayım. Mayonezimi açım, döküm, salatımı hazırlayım. Sinə ətini də diddim, onu da əlavə edirəm bunların üstünə. Bir tək qaldı göyərti xanımlar. Göyərtini də mən ancaq yarpaq hissələrini götürmüşəm xanımlar. Yəni o, nə deyirik buna, çubuq deyirik də, yəni bu hissələrini, lap balacalarını saxlamışam, körpələrini. Uzun hissələrini kəsib atmışam, ancaq belə yarpaqlarını demək olar ki, saxlamışam. Göyərtini də doğrayım, üstündən döküm. Salatımı başlayayım hazır etməyə. Xanımlar, göyərtini də doğradım. Töküntü hiç sevmirəm. Hazırlayıb yiyən hər kəsə nuş olsun. Karıştırdım xanımlar. Mən çox sevmirəm bu salatı. Mən mimozanı daha çox sevirəm. Paytax salatını daha çox sevirəm. Çoğundur salatını ən çox sevirəm. İnşallah o salatı da eləyib sizinlə paylaşacağım. Bu salatı demək olar ki, hiç sevmirəm. Bu arada xanımlar, rəy bölümündə bir, deməli rəy oxudum, yorum oxudum. Bir xanım yazıb ki, necə Bismillahirrahmanirrahim demirsiniz. Axı, vacibdir onun deyilməsi. Ay xanım, hər halda bilirəm, mən də ibadət əhliyəm, bilirəm ki, Bismillahirrahmanirrahimin deyilməsi, hər bir işimizdə onun deyilməsi vacibdir. Ancaq onu yəni, ucadan deməyimə gərək yoxdur ki. Yəni, nə bilim, xanımlar maşallah hər şey irad bildirirlər. Xanımlar, salatım bu cür alındı. Hazırlayıb yiyən hər kəsə nuş olsun. Əlimin altında bir şey yox idi, dekor edim deyə. Olsun, uşağım istədi, mən də tez bazar hazırladım.
Xanımlar, bu tostoran haqqında sizə danışacağım. Keçən videolarımın birində bu tostoranı göstərmişdim. Kiçik videolardan ibarət paylaşımımda bu tostoran da var idi. Xanımların bir çoxu rəy bölünməsində yazmışlar ki, biz anlamadıq da siz neynədiniz orada. Çünki orada səsli deyildi videom. Ki siz neynədiniz də, mən orada yaxşı salfetə büşdüm tostoranın torbasını. Xanımlar başa düşmədilər, yazdılar ki, onu niyə elə etmişsiniz? Videolarınızın birində onu açıqlama verərsiniz. Bir xanım da rəy bölməsində yazmışdı ki, o necə tostorandı ki, sizə hər dəfə o qədər əziyyət verir. Həmin videonu izlədikdən sonra. Həmin xanım daim mənfi rəy yazan xanımdır. Mən buradan həmin xanıma da demək istəyirəm ki, bu tostoran çox gözəl tostorandır. Yəni, mənə heç bir əziyyət vermir. Bu mənim, necə deyərlər, öz ideyamdır. Mən özüm bunu belə edirəm. Tostoranın torbasının təmiz qalması üçün. Yoxsa bu tostoran çox gözəl tostorandır. Bir də ki, xanımlar, bu tostorandan mən ancaq divanın təmizlənməsində istifadə edirəm. Bir də mətbəxdə. Yüngül olduğu üçün, rahat olduğu üçün bilirsiniz ki, mətbəxdə biş-düş olur, yemək yeyilir. Mətbəxi gündə 200 dəfə, yəni tostoranlayıram. Bu mənə mətbəxdə lazım olur. Ancaq bütün evləri etməkdə bu rahat deyil. Bu yayda, yəni xalça olmadığı zaman bu rahatdır xanımlar. Bu xalçanın üzərini yaxşı təmizləmir. Çünki bunun burada şotkası, dişi, belə deyirik də, yoxdur. Amma belə yaxşı tostorandır. Mən nə eləmişdim həmin videoda xanımlar? İndi sizə yenidən göstərim. Bu tostoranın torbasıdır. Yəni tozlar gəlir xopur bura. Düzdür, yuyuruq. Bir neçə dəfə tostoranlıqdıqdan sonra yuyuruq. Amma nə qədər yuyulsa da bu torba, yəni həmin toz torbanın canına keçir. Torba təmiz olmur. Mən elə düşünürəm. Torba təmiz olmur. Çünki mənim əvvəl 2 plisosum, tostoranım torbalı olub. İndi hal-hazırda böyük tostoranım su ilə işləyir. Ancaq ondan əvvəl 2 tostoranım olub, onlar da torbayla idi. Yəni, torbanı nə qədər yusaq da, xanımlar, torpaq sanki onun canına hopur, yəni onu təmizləmək olmur da, rəngi dəyişir. Mən də istəyirəm ki, yəni görünməsə də, altda qalsa da, tostoranımın torbası da təmiz olsun. Yəni, mən belə istəyirəm. Belə istədiyim üçün də, neynirəm, xanımlar? Yəni, kimin xoşuna gələr, o da edər, kimin xoşuna gəlməz, etməz. Mən indi buradan yaş salfet çıxaracağım xanımlar. Bu cür. Mən bu tostoranı bir neçə gün evi tostoranlayacağım. Sonra sizə nəticəni göstərəcəm. Yəni fərqi göstərəcəm.